Vəhşilər bax, bunu da söküblər, bu abidəni də söküblər. Bu da qəribədir, burada mir yazılıb. Burada da paz, bu deyəsən İspanca, sülh deməkdir. Yəni bu abidə sülhü tərənnüm edirdi. Vəhşi düşmən bunu da söküb. Onu da söküb, o binanı da söküb, hər tərəfi söküb. İndi biz yenidən bütün bu yerləri bərpa edəcəyik. Yenidən həyat qayıdacaq buralara.